Salam değerli izleyiciler, aziz kanalımızın abunəçiləri, hamımızı növbəti bir mənzildə salamlayıram. Bugün Yeni Yasamalda Albalı Uşaq Bağçasının yanında, kənar dairəvi yola yaxın, yeni tikili 15 mərtəbəli binanın 10-cu mərtəbəsindəyik. Burada qanunlu bir otaqdan iki otağa düzəlmə mənzili sizlərə təqdim edəcəyik. Mənzildə qaz düşür təminat fasiləsidir, sənədi kupça çıxarışdır. Birbaşa notarial qaydada alqı-satq edib mənzili rəsmiləşdirə bilər, həmin gündə mənzilin açarını təhvil ala bilərsiniz. Mənzili sizlere təqdim edəcəm. Xahiş olunur, təqdimatdan önce kanalımıza abone olup videonu da beğenmeyi unutmayın. Burada mənzilimizin giriş kapısı yerleşir. Giriş kapıdan mənzile daxil olduq. Böyle bir koridor hissə var. Solda böyle küçük koridor mebeli yığmaq için ayrılma yüz zolağı var. Burada mənzilin sanitar qoşulu hamam tuvalet hissəsi yerleşir. Aksesuarların müəyyən hissəsi yerləşdirilib. Döşəmək stifoldur. Giriş mətbəx stifolla təchiz olunub. Burada mənzilin mətbəx hissəsi yerləşir. Mətbəx bu şəkildə yığılıb. Mətbəx mebeli ev sahibi tərəfindən yığılmayıb. Alıcı zövqünə və cibinə uyğun şəkildə yığacaq. Kifayət qədər geniş ölçüyə malik mətbəx hissədir. Bir daha sizə təqdim edim. Mətbəx mebelinizi yığırsınız. Masa qoymağa da kifayət qədər yer qalır. Lazım olan bütün elektrik və santexnik xətləri çəkilib. Burada belə bir eyvan hissə var. Eyvan da plastik pəncərə ilə bağlanılıb. Baxın bu şəkildə. Mənzil gün düşən mənzildir. Binanın həyət istiqamətinə baxır. 65 kvadrat ümumi sahəyə malikdir. Burada mənzilin qonaq otağı yerləşir, ümumi otağı yerləşir. Qonaq otağından da az öncəki eyvana rahatlıqla çıxmaq olur. Gördüyünüz kimi. Pərdəli üstür yerləşdirilir. Tavanda spotlardan istifadə olunub. Qanuni bir otaq olub mənzil. İki otağa düzəlib. Qazı suyu işığı daimidir. Sənədi də kupçadır. Burada isə mənzilin yataq otağı yerləşir. Gördüyünüz kimi. İstəsəniz qanuni bir otaq kimi istifadə edər, burada iş otağı kimi də istifadə edə bilərsiniz, qardrob otağı da istifadə edə bilərsiniz. Gördüyünüz kimi kombi bateriyası da yerləşdirilmiş şəkildədir. Aboylardan ehtiyat hissələri də qalıb, yəni istəsəniz gələcəkdə hər hansı bir tərəfdə nəsə bir cızılma, kəsilmə olarsa dəyişə bilərsiniz. Keçək mənzil haqqında ümumi məlumatı və qiyməti deyəcəm sizə. Mənzilimiz Yasamal rayonu, Yeni Yasamal qəsəbəsi 77 nömrəli avtobusun son dayanacağına yaxın. Yeni tikili 15 mərtəbəli binanın 10-cu mərtəbəsində 65 kvadrat ümumi sahəyə malik qanlı bir otaqdan 2 otağa düzəlmə kupçalı mənzili sizlərə təqdim edədik. Mənzilin qiyməti 137 min manat başlanğıc qiymətdir. Real alıcıya yaxşı indirim olunacaq. Daha dolğun və ətraflı məlumat üçün qeyd olunan nömrəyə əlaqə saxlayın. Mənzilin açarı məndədir. Gün ərzində mənzilə əyəni şəkildə baxmaq mümkündür. Mənzil haqqında bu qədər. Növbət çəkişdə və mənzildə görüşənədək.